özlərinin yaratdığı belə bir mif var idi. Ohanyan səddi yarılmaz bir sədd olaraq bütün dünyaya bəyan eləmişlər. Lakin bizim həmən istiqamətdə döyüşən qəhrəman oğullarımız ermənilərin o mifini bir neçə dəqiqəyə məhv edərək birinci ön xəttin yarılmasını təşkil etmişlər. İsmailov Elşən Akifoğlu 1979-cu ildə Gəncə şəhərində anadan olub. Orta təhsilini 8-ci sinifə qədər Gəncədə aldıqdan sonra hərbi təhsil almaq üçün dövlət dəstəyi ilə Türkiyə Respublikasına yollanıb. Hərbi təhsil aldıqdan sonra 1997-ci ildə Azərbaycan Respublikası Silahlı Qüvvələrində gizir rütbəsi ilə xidmətə başlayıb. 2020-ci ilə qədər ordu sıralarında hərbi hissələrdə müxtəlif vəzifələrdə xidmət edərək baş gizir rütbəsinə qədər yüksəlib. Mən 4 güllə yarası almışam. Ondan sonra o yara aldıqdan sonra özüm istəmişəm, özümü təxliyə eləyəm. Amma yaralarım ağır olduğuna görə yanıma yenidən düşmən tərəfindən atılan top mərmisi düşüb və o 4 güllə yarasından başqa 12 dənə də qəlpə yarası aldım. Hal-hazırda bədənimdə, ağciyərimdə bir güllə qalıb və 9 dənə də qəlpə bədənimdə qalıb. Mən yaralanıb ehtiyata buraxıldıqdan sonra dövlətin qayğısına əhatə olundum. Sağ olsun millətimiz, dövlətimiz də, yəni istər Ali Baş Komanda, istərsə də mülki şəxslər olaraq, daima onların qayğısını öz üzərimizdə hiss elədik qazilər olaraq. Dövlət tərəfindən mənə ev, Ali Baş Komanda tərəfindən ev hədiyyə olundu. Təqaüd ayrıldı mənə. Elşən İsmailov Vətən müharibəsindən sonra Prezident İlham Əliyevin müvafiq sərəncamları ilə cəsur döyüşçü və Laçının azad olunmasına görə medalları ilə təltif olunub. 2002-ci ildən ailə həyatı quran Elşənin 2 oğlu övladı var.